Şurada kanalizasyonlarımız ise 45 tam, onda 7 kvadrat. Bir otağın iki otağa düzelme. Mənzil seçip təqdim eləmək istəyirik. Bu mənzilin girişi, giriş hissedən girəndə düz başda sanuzeldir. Bax, belə bir böyük sanuzeldir. Sanuzeldən sağ tərəfdə, bax, bunun yataq otağıdır. Gördüyünüz kimi yataq otağı, taxtı, tumbuçkası, kondisioneri, kreslosu, şvaneri, bu da ki termosu. Tam dolu vəziyyətdə bir mənzildir. 45,7 kvadrat. Buradan keçəndə yenə düz tərəfdən gəlir. Bunun qonaq otağıdır. Bax, stol stoldur qonaq otağında. Gördüyünüz kimi. Üstündür, televizordur, krosnasıdır. Yenə burada divanıdır. Bir dənə də balaca divandır. Bax, bu mənzildir. 45 kvadrat. Abşeron Gənclər Şəhərciyi, Bakı Sumqayıt yol masivinin üzərində yerləşir. Bu da balkondur. Balkonda mətbəx yığılıb. Bax, kombi sistemi də gördüyünüz. Kombi sistemi xaladinlikdir. Bu da ki, qazı da mətbəx meybili. Qazı mətbəx meybili. Gördüyünüz kimi, bu da ki, paltar yanıdır. Mənzilin qiyməti 250 manat, 10 manat da kommunal puludur. 260 manat, belə deyək. Bax, bu gördüyünüz mənzil tam ailəli şəxslərə verilir. Xahiş edirik, ciddi fikir olan şəxslər zəyir, narahat edə bilər.